Və sonuncu materialımız 4 yaşından oyuncaq avtomobil kolleksiyası toplayan Kanadalı Doug Woods. Artıq onun 30 minə yaxın avtomobili var. Məqsədim rekordu qırmaq yox, avtomobillərim üçün məkan tapmaqdır deyə süjetin qəhrəmanı bildirir. Yaşlı Doug Woods üçün atasının aldığı 1969-cu il istehsal olan Hot Wheels avtomobili sadəcə 10 sentlik oyuncaq idi. O 43 il sonra 25 min oyuncaq avtomobilə sahib olacağını və Kanadan aparıcı Hot Wheels mütəxəssisi hesab ediləcəyini ağlına da gətirməzdi. O ilk avtomobilindən sonra kolleksiya yığmaq qərarına gəlib. My first exposure to Hot Wheels was actually at a yard sale locally with my dad. İlk dəfə Hot Wheels avtomobili ilə tanışlığım atamla getdiyim yarmarkada oldu. Qutulara baxdım və oradan bu avtomobili tapdım. Bu mənim ilk maşınım idi. Hələ də onu saxlayıram. Və o vaxtdan kolleksiya toplamağa başladım. One car led to another and I just started accumulating and accumulating and building my collection bit by bit. Bugün isə avtomobillər onun həyatının bir hissəsidir. Kolleksiyaçı hətta evlənəndə Hot Wheels-dən toy suveniri kimi də istifadə edib. This is the VW Cool Combi. Again, Volkswagen, as you can see, it's kind of a... Bu avtomobil mənim üçün əvəzsizdir, çünki toy maşınlarımızdan biri idi. Biz onları toy suveniri kimi sifariş edib, hər masanın üzərinə qoymuşduq və bu, qonaqlar tərəfindən də çox maraqla qarşılandı. Kolleksiyaçı bu ilin fevralında Kanada Beynəlxalq Avtomobil Sərgisində ən nadir avtomobillərini nümayiş etdirib. Amerikalı Mike Zarnok 2003-cü ildən bəri dünyanın ən böyük Hot Wheels kolleksiyası rekorduna sahibdir. Onun artıq 30 minə yaxın avtomobili var. Lakin Woods üçün rekordu qırmaq başlıca məsələ deyil. Əsas məqsədi kolleksiyasını nümayiş etdirmək üçün məkan tapmaqdır. O hətta səyyar muzey açmağı da düşünür. I don't think I'm looking for Guinness record. I think there are collectors that have more cars than I do. Düşünürəm ki, məndən daha çox avtomobil olan kolleksiyaçılar var. Hobbimdən həzz alıram. Son 40 il ərzində avtomobil toplamışam. Avtomobilləri və bu yolda qazandığım dostları sevirəm. The stories I enjoy the ecosystem that is Hot Wheels collecting and the friends I've made along the way. Qeyd edək ki, Hot Wheels 1968-ci ildən istehsala başlayıb. Zavodun Şimali Amerika bazarında satışı 2022-ci ildə 617 milyon təşkil edibsə, 2021-ci ildə bu rəqəm 529 milyon dollara ötüb.